Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. 90-cı illerin əvvəllərində müşahidə edilən vəziyyət bugün bəzilərinin əlində yenidən fürsətə çevrilib. Belə ki, bu addan yararlanmaq istəyənlər sosial şəbəkələrin gündəmini zəbt ediblər. Milli Az Qafqaz İnfo'ya istinadən xəbər verir ki, bu cür materiallar ise dəqiqləşdirilməmiş şəkildə mətbuatda yayıldığı digərləri üçün də əlavə stimul yaranıb. Onlar da qazi olduqlarını iddia edərək dövlətdən müxtəlif güzəşlər tələb edirlər. Belə hallardan biri də bugünlərdə baş verib. Belə ki, özünü 1-ci Qarabağ müharibəsi qazisi kimi təqdim edən Elnur Əfəndiyevin yerli mediada ailəsilə birgə video reportajı yayınlanıb. Bildirək ki, adı çəkilən şəxs bir müddət əvvəl Xoşqədəm Hidayət qızının da verilişində olub. Həmin verilişdə eyni zamanda sonuncu video reportajında da özünü 1-ci Qarabağ müharibəsi qazisi kimi təqdim edib. O, Ağdam uğrunda gedən döyüşlərdə yaralandığını iddia edir. Bu zaman müxtəlif qəlpə yaraları alıb, sonradan zəhərlənmələr nəticəsində ayağında və əllərində yaranan qanqrenadan bu vəziyyətə düşdüyünü bildirir.